18 aprel nə idi bu? Bəziləri deyir ki, bu hətta yazırdılar rəsmi bizim tarixlərdə ki, bu Bakı proletariatının üsyanı nəticəsində Rus 11-ci ordu gəldi Bakını, deməli, yerli cəmaatın istəyi ilə gəldi güya bura. Elə deyil axı. Məsələ ondadır ki, əksinə burada 11-ci ordunun əleyhinə üsyan olmuşdur. Əksinə olmuşdur bütün tarixdə. Amma tarix deməli bu hakimiyyətin əlində olanda necə istəyirlər, istifadə edirlər. Ona görə bu tariximizi bu bizim cəmaata düzgün çatdırmaq üçün onu demək bir dəfə lazımdır ki, 28 aprel işğaldır, istiladır. Azərbaycanda əsasən bu idarələrdə işləyən əvvəl Pankratovdur, 11-ci ordunun xüsusi şöbəsinin müdiri ki, bu arxiv yoxdur bizdə, çünki arxiv 11-ci ordunun arxivi burada qalsaydı çox şeylər açıla bilər. Sonra da bu yerli Daşnak Partiyası ki vardı, bunlar öz, indi Mircəfərin iştirakı bəlkə vardı, bilmirəm, və bu bizim Əli Heydər kimi Qarayev və başqa bu bizim 37-38-də güllələnər ki, bolşevik, mən hesab edirəm bunlar vətən xainləri hamısı. Bolşeviklər qoşulan pozğun adamlardır. Öz axmaq siyasət.